Her vaxtın xeyir olsun. Bu Cəbiş müəllim filmi çəkilən məşhur həyətdir. Gördüyünüz kimi. Daha doğrusu həyətin girişidir. Heç vaxt ağlıma gəlməzdi ki, uşaq vaxtı sevə-sevə baxdığım Cəbiş müəllim filmi çəkilən həyətlə bağlı mənim də özümün xatirələrim olar. Çünki məhəllə filmi də bu həyətdə çəkilib. Ah, görürsünüz. Deməli, bu qüdrətin çıxıb düşdüyü fləkandır. Dilarənin çağırdığı eyvandır ora. Bu tikili onda burada yox idi və bunun yerində üzr istəyirəm əyəq yolu idi. Hansında ki, qüdrət, məhəbbətin qüdrət manisini oxuyurdu. Burada Tofiqin evi idi. Burada Turistikin evi idi. Bak burada. Orada Məzinin evi idi. Burada Eliş Koşkan'ın evi idi. Bu hayat. Böyle istedim ki sizinle de bölüşüm. Öz hatırlarımı. Böyle.